Son 5 il ərzində Azərbaycan Silahlı Qüvvələri böyük dərəcədə öz gücünü artırmışdır. Yeni silahlar və texnika ilə təchiz edilmiş bizim ordumuz bugün istənilən vəzifəni icra etməyə qadirdir. Biz son 5 il ərzində həm yerli istehsal olan silah və texnikadan istifadə edərək, eyni zamanda xaricdən aldığımız silah və texnikanı ordumuzun potensialına əlavə edərək öz hərbi gücümüzü böyük dərəcədə gücləndirə bildik. Silahlı qüvvələrimizin döyüş qabiliyyəti böyük dərəcədə artdı. Xüsusi təyinatlı qüvvələrin say tərkibi bir neçə dəfə artırıldı. Yeni yaradılmış komando qüvvələrinin say tərkibi minlərlə əskər və zabitdən ibarətdir. Biz yeni müharibəyə hazırlaşmırıq. Bizim üçün müharibələr arxada qaldı.